Bakılıların vaxtıyla 5 saylı taksi parkı kimi tanıdıqları yerdə nəhəng elit ticaret və əyləncə kompleksi yaradılır. 40.000 kvadrat metr ərazini əhatə edən kompleks paytaxtımızın ən böyük supermarketi, 1250 nəfərlik bir neçə restoran, kafe, bar, 3 ulduzlu mehmanxana, 600-dən çox dükandan ibarətdir. Artıq dükanların 60%-dən çoxu icarəyə verilib. Kompleksdə ilk icarədarlarla keçirilən görüşdən əvvəl Respublikanın tanınmış ziyalıları, Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Hacı Allah Şükür Paşazadə, Milli Məclisin üzvləri kompleksin xidmət obyektləri ilə yaxından tanış olublar. Qonaqlara məlumat verilib ki, bu kompleksin işə düşməsi ilə 2000 nəfər paytaxt sakini işlə təmin olunacaq. Burada quraşdırılan süni iqlim sistemi bütün fəsillərdə havanı nizamlamağa imkan verəcək. Atraksiyonlar, kompüter zalı və digər əyləncə növləri isə işçilərin və müştərilərin uşaqlarının şən yaşantıları üçün nəzərdə tutulub. Təntənəli mərasimdə çıxış edən şirkətin prezidenti Əli Epsen bu müasir kompleksi Azərbaycanda iş adamları üçün yaradılmış şəraitin məntiqi nəticəsi kimi dəyərləndirib. Vergilər Nazirliyinin idarə rəisi Sahib Haşimov vergi ödəyicilərinin yeni böyük bir dəstəsinə uğurlar arzulayıb. Şirkət rəhbərliyinin icarəçilərlə ilk görüşü sənət adamlarının maraqlı çıxışları ilə yadda qalandı.